Müəllimlər, salam, hər vaxtınız xeyir olsun. Mən sizin kurikulum təlimçiniz Əhmədova Türkan. Bu gün sizə danışacağım növbəti mövzumuz təlimin planlaşdırılması olacaqdır. Müəllimlər, yadınızdadırsa biz e, hələ kurikulumun prinsiplərini keçərkən orada nəhcə yönümlü kurikulum e, prinsipini dedik ki, nəhcə yönümlülükdə nə idi? Əvvəlcədən işimizi planlaşdırırdıq, planlı şəkildə proqramımızı tuturduq, planımızı tuturduq. Sonda isə nəticəmiz istədiyimiz kimi olurdu. Əgər planımızı əvvəlcədən tutmasaydıq, sonda da istədiyimiz nəticəni əldə edə bilmirdik. Baxın müəllimlər, təlimin də planlaşdırılması elə burdan irəli gəlir. Əgər il arzında müəllim öz planını tutmasa, öz proqram dəftərini özünə uyğun şəkildə tərtib eləməsə, o sonunda siniflərdən istədiyi nəticəni öz fənninə görə ala bilməyəcəkdi. İndi gəlin görək planlaşdırma nədir. Müəllimlər, planlaşdırma qarşıya qoyduğum məqsədə çatmaq üçün yolum. Planlaşdırma əsas məqsədləri müəyyənləşdirmək və onlara nail olmaq üçün müəllimlərin fəaliyyət istiqamətidir. Yəni yenə təkrər eləyirəm. Sonda hansı məqsədim varsa, hansı nəticəm varsa ona çatmaq istəyirəmsə, mən əvvəlcədən planlaşmamı düzgün qurmalıyəm. Mənim qarşıya qoyduğum məqsədimə çatmaq üçün bir yoldur planlaşdırma. Məllimlə yeni e, son dövrlərdə yeni çıxan bir məlumat var ki, o geriyə planlama nədir? Geriyə planlama nəticələrin öncədən müəyyən edilməsi və o nəticələrə çatmaq üçün qiymətləndirmə üsul və vasitələrinin hazırlanması, həmin nəticələrə çatmağa xidmət edən fəaliyyətlərin seçilməsi, bax bunların hamısı geriyə planlamaya aiddir. İndi gəlin bunlar haqqında daha ətraflı məlumat verək. Geriyə planlama zamanı 3 əsas məsələmiz var. Təəlibin nəticəsi, qiymətləndirmə, öyrənmə fəaliyyəti. Müəllimlər burada Adətən aşağıdan yuxarıya doğru gedəcəkdi. Yəni birinci öyrənmə fəaliyyətim ön planda olacaqdı. Mən necə öyrənməliyəm, nəcəl öyrənməliyəm, hətta müəllimin fəaliyyətinə aid eləsək necə öyrətməlidir, nəcür öyrətməlidir, nələrdən istifadə etməlidir. Sonra qiymətləndirməmə aparıram buna aidddir, hətta gündəlik formativ qiymətləndirməmizdə. Aidd olur summatiiv qiymətləndirməmizdə. Fəslin sonunda keçirilən və yaxud da ki, BSG-lərdə böyük summatiiv qiymətləndirmələr də il sonlarında. Bunlar da aidd ola bilər. Və sonda isə təlimin nəticəsi. Baxın müəllimlər, aşağıdan yuxarıya getməliyik. 1-ci öyrənmə fəaliyyəti, nəcər öyrədəcəm? 2-ci qiymətləndirməm aparmalıyam. Üçüncü isə artıq bunlardan sonra mən nəticəmi əldə edə bilərəm. E, Müəllimlər, bir də onu da vurğulayım ki, siz gördünüzmü ki, geriyə planlaşdırmada, baxın burdakı kimi, biz arxadan başladıq. Yəni geridən önə doğru gəldik. Ona görə bu planlaşdırmanın adı geriyə planlaşdırma sayılır. İndi isə baxaq planlaşdırmanın növlərinə. Müəllimlər planlaşdırmanın 2 növü var. İllik, ikinci adı perspektiv, gündəlik, ikinci adı cari planlaşdırma. Deməli, illik adından göründüyü kimi il ərzində. İlin sonunda E, ola bilər ki yarım illərə də bu daxildir. Amma gündəlik artıq müəllimin gündəlik özünün proqram dəftəri olur. Bax odur. Bir sözlə bilirsiz necə yadınızda saxlayın? Hal-hazırda metodik vəsaitlərimiz var. Hər fənnin biz yadınızdadırsa ilk mövzunu kurikulumdan keçəndə demişdik ki, e, deməli Sürp bir fənnə aid olan kürüklüm nə idi? Fən kürükləmi. Onu da mən sizə vurğulamışdım ki, hər bir fənninin özünün metodik vəsait şəklində Müəllimlərə dövlət tərəfindən verilir bu kitablar. Sinif-sinif, məsələ 9-cu sinifin özünün fizikadan fən kürə klubu var, 7-ci sinifin özünün var. Bu təkcə fizikiə aidd deyil, riyaziyyat, coğrafiya, bioloji hər sinifin özünün metodik vəsaiti var. Siniflər üzrə təbii ki, hər bir fənnin o da sırf bir fənnə aid olur. Fizikanınki ayrı, ingilis dilininki ayrı, coğrafiyanınki ayrı və s. Müəllimlər baxın, onların içində yazılanla bizim illik, yəni perspektiv ə, planlaşdırmamıza aiddir. Ancaq gündəlik müəllimin özü tutduğu proqram isə gün ərzində, ha, məsələn, bu 1-ci saatda, tutaq ki, deyək ki, 7-ci sinifdə dərsi var müəllimin. Nədir dərsin mövzusu, standartı nədir, hansı iş formasından istifadə edəcək də, hansı işsulundan istifadə edəcək də, inteqrasiyasını nəyə ilə aparacaqdır, hansı fənnlə nə aparacaqdır, fənlə stil inteqrasiyamı edəcəkdir. Sonda şagird hansı nəticəyə gəlməlidir? Bax, bunların hamısı müəllimin gündəlik planlaşdırmasına aid olur. İndi gəlin görək müəllimlər, illik planlaşdırma nədir? İllik planlaşdırmada tədris vahidinin nə zaman və hansı ardıcıllıqla tədris ediləcəyi göstərilir. Tədris vahidi bilirik də bir il ərzində keçirilən mövzulardır. Tədris vahidi budur. Bir il ərzində hansı mövzular keçirilirsə, ona tədris vahidi deyilir. Onun da hansı ardıcıllıqda keçirilməsi, neçə dərsdən sonra summativin keçirilməsi, diaqnostikin keçirilməsi, onların hamısı dediyim kimi həmin metodik vəsaitdə, yəni illik planlaşdırılmada qeyd olunur. Bir də müəllimlər, bu ikinci cümlə hal-hazırda, yəni 2020-ci ildə, 20-ci ildə qəbul sualı olmuşdur. Sual olaraq necə düşmüşdü? Tərtib olunarkən illik planlaşdırma tərtib olunarkən ilk olaraq əsas nə götürülməlidir? Müəllimlə, əsas o götürülür ki, fənnin siniflər üzrə təhsil nəticəsi. Yəni illik hədəfim Tutaq ki, Fiska 7-ci sinifdə fizikadan ilin sonunda hansı nəticəni əldə edəcəyəm. Bu mənim 1 illik hədəfimdir. Fənnin siniflər üzrə təlim nəticəsi götürülür. İlk olaraq əsas göstərilənlər. Baxın, müəllimlər, bunlar əzbər bilinməlidir. Göstərilənlərə nələr aiddir? İllik planlaşdırmanın çərçivəsində, yəni nələr var? Standart Tədris vahidi, mövzu, inteqrasiya, resurs, qiymətləndirmə, saat və vaxt. Deməli, sual olaraq düşər ki, illik planlaşdırmanın çərçivəsində nələr var? Deyirik, standart tədris vahidi. Mövzu, inteqrasiya, resurs, qiymətləndirmə, saat və vaxt. Sonra, illik planlaşdırmanı hazırlayan zaman nələrdən istifadə olunur, ay müəllimlər? Təqvimdən, metodik vəsaitdən, tədris proqramından, məzmun standartlarından. Baxın, görün nə deyib metodik vəsait, bayaq dediyim kitablarımız. Müəllimlər, e, niyə deyirik ki, həmin o metodik vəsaitdən istifadə edib biz illik planlaşdırmanı hazırlayırıq? Siz deyə bilərsiniz ki, ay müəllim, siz bayaq dediniz ki, onu bizə hazır şəkildə göndərirlər. Bəli, müəllimlər, əslində bizə hazır şəkildə göndərirlər. Ancaq problem odur ki, baxın İndi sona qədər oxuyub mən deyəcəm niyə biz hazırıq. Tövsiyə nədir? Baxın, əlavə standartlar daxil edə bilərəm. Mən o, illik, yəni müəllim həmin o metodik vəsaitin içərisindəki proqrama illik plan proqramı, illik planlaşdırmayı özü dəyişikliklər edə bilər. Bax bu düzgün müəllim metodik vəsaitə, yəni illik planlaşdırmaya dəyişiklik edə bilər. Necə dəyişiklik edə bilər? Əlavə standartlar daxil edə bilər. Mövzuları dəyişə bilər. Sonra artıra bilər. Sonra inteqrasiya üçün əlavə imkanlar müəyyən edə bilər, əlavə resurslar seçə bilər, vaxt bölgüsündə dəyişikliklər edə bilər. Tutaq ki, belə bir dərs var ki, onlar 1 saat veriblər, amma bu çətin dərsi 1 saatda onu çatdırmaq mümkün deyil. Ona 2 saat vaxt eləyə bilər. Tutaq ki, dərs var ki, 1 saat verib, amma asan 2 saat verib də, amma asan dərsi 1 saatda onu eləmək olur. Yəni ona görə yerini dəyişib onu 1 saat yaza bilər. Ancaq nəyə əy dəyişə bilməz müəllimlər baxın nəyi dəyişə bilməz tutaq ki deyək ki <coughs> əgər belə deyim də <coughs> dedik ki bax məsələ tutaq ki riyaziyyat fənlidir riyaziyyat fənnindən deyək ki 7-ci sinif riyaziyyatına 170 saat dərs saatı ayrılıb idi ərzində mən bu 170 saati nə artıra bilərəm ay müəllimlərnə azalda bilərəm sadəcə bilirsizmi nəni yarad 2 saat veriləni azaldıb 1 saat eləyə bilərəm dərsi 1 saat veriləni çoxaltdıb 2 saat eləyə bilərəm hə bucür dəyişiklik eləyə bilərəm Hamı ümumi 170 saatda toxuna bilmər. Belə müəllimlər sonra davam eləyək. Sonra deyir təlimin planlaşdırılmasında mən dediyim kimi müəllim əlavə və dəyişikliklər edə bilər. Bu müəllimin haqqıdır. Bir də müəllimlər əsas qeyd kimi bunu yadınızda saxlayın ki, kurikulum əsasında aparılan planlaşdırma daha çevikdir. Niyə? daha çevikdir çünki hazır şəkildə onu bizə göndərir də onun üzərində dəyişiklik eləməyə nə var ki biri var özümüz hazırlayaq bu ənənəvi təhsilimizdə elə idi müəllimlər özləri hazırlayırdılar özləri çıxardırdılar yəni o çətin məsələ idi vaxt aparan məsələ idi amma artıq kurikulumu əparlanı sadəcə baxıb dəyişiklik edə bilərik yəni bu da səmərəli vaxt e, yəni belə deyək ki vaxt itkisi olmur Tərə müəllimlər illik planlaşdırmada, deməli, fənnin planlaşdırma ardıcıllığında müəllimin vəzifələri var. Bax, sual olaraq düşür. Deyirlər, illik planlaşdırmada müəllimin vəzifəsi nədir? Bax, hazırda ekranda gördüyünüz yazdığım sözlərdir, cümlələrdir. 1. Tədris ediləcək tədris vahidlərinin məzmun standartlarına əsasən müəyyən etmək. Tədris vahidlərinin ardıcıllıq prinsiplərini müəyyənləşdirmək. Vahidlər, yəni necə bölmələr, fəsillər, bunlar ardıcıl yazılmalıdır. Tədris vahidlərinin ardıcıllıqla müəyyənləşdirilməsi dedikdə məzmunun ardıcıllığı, yəni məsələn Məzmun necə olmalıdır? Həmişə təbii ki, asandan çətinə doğru. Asanı bilməsəm çətini necə eləyə bilərəm? As asandan çətinə doğru. Sonra onlar ki, xronoloji ardıcıllıq, yəni zaman ardıcıllığı, məntiqi ardıcıllıq ola bilər. Əvvəlcə o anlaşlar öyrədilir ki, onlar növbəti anlaşların açılmasında əhəmiyyət daşıyır. Nəzərdə tutulur. Necə özümüzdə görürsüz? Asandan çətinə doğru gedirik həmişə. Asanı öylənək ki, çətini sonra ö, öyrənə bilək. Sonra inteqrasiya imkanlarını müəyyən etmək, nə də inteqrasiya bilirik ki, əlaqə. Hansı mövzunu, hansı fəndə, hansı mövzu ilə əlaqələndirəcək, baxbılar. Əlavə resurslar seçmək. Hər tədris vahidi üçün tədris planını əsasən vaxt bölgüsünə aparmaq. Dədiyim kimi, məsələ 1 saatdır. 2 saat da ayrılıb, mən bunu asandır 2 1 saat edirəm. Və ya da 1 saatlıq çətindir, 2 saata çevirirəm. Yəni bunu elə, eləmək müəllimin vəzifəsidir. Eləməlidir bunları. Sonra e, belə vaxt bölüksünü müəyyənləşdirərkən, bir də ki var, hə, tədris vahidləri üzrə vaxt bölüksünü müəyyənləşdirərkən fən üzrə illik dərs saatlarının ümumi sayı nəzərə alınır. Görürsüz, bəyəxmən bunu vurğuladım. 170 saat ayrılıbsa tutaq ki, o 170 saata mən dəyməməliyəm. İçindən artırıb azalda bilərəm. Hər tədris vahidinə onun əhəmmiyyəti və mürəkkəbliyi baxımından vaxt ayrılır. Bəyəc necə dedim ki, 2 saatlıq, təki asan mövzudu, ona 2 saat çox vaxtdır. Lazım deyil. 1 saat yetərlidir. O 2 saati dəyişib 1 saat edirəm. Təlim məqsədinə görə nailiyyətlərin qiymətləndirilməsinin növlərini müəyyən etmək Bəli, necə müəllimlər. Hər fəslin sonunda metodik vəsait də göstərilir. Tutaq ki, yazılır kiçik summativ qiymətləndirmə. Bir neçə dəh mövzudan sonra yazılır kiçik summativ qiymətləndirmə 2, kiçik summativ qiymətləndirmə 3. Bax, bunların hamısı göstərilir. Hər bir halda şagird maraqlarını nəzərə almalıyıq. Nəyə görə? Şagird yönümlülük prinsipini qorumaq üçün. Müəllimlər, baxın, hal-hazırda ekranda 7-ci sinif riyaziyyat fənnin üzrə illik planlaşdırmanı göstərirəm. Biraz şəkil effektiv düşüfdü, amma idarə eləmək olar. Baxın, görürsüz, hal-hazırda mövzular yazılıbdı. Mövzuların qabağında standartı yazılıb, yəni alt standartı yazılıbdı. A, sonra baxın müəllimlər, resurslar yazılıb. Tutaq ki, məsələ, 1-ci də bir-birdə nədir? Rusiyanın ədəbətlərinin yazılışı və çıxarılışı deyək ki, çalışma həlli. Buna indi baxın, iş vərəqindən istifadə eləyəcəm. Bax, bu bölməyə, bu fəsilə, bax 1-ci fəsildir. 30 saat vaxt ayrılıbdır. Mən bu 30 saati tərpədə bilmərəm. Amma içərisindən Məsələn deyək ki, bax görürsüz birinci Rusiya n ədədlərin yazılışı və ə, oxunuşudur. Hə, oxunuşuna 1 saat ayrılıbdı. Mən əgər bu biraz qəliz mövzudsa, çətin mövzudsa, mən onu təhşib iqsad eləyə bilərəm. Artıq onu 2 saat elədimsə, nəzər gəzdirməliyəm 2 saatlıq asan mövzunu da çevirib 1 saat eləməliyəm ki, o 30 saat pozulmasın. Məsələn, resurslara baxın müəllimlər, görürsüz göstərilib iş vərəqindən istifadə İKT görürsüz. Sonra ən çox bax iş fəralığıdır. Dərslikdən istifadə. Bax məsələn bu nədir? Dövrü olnuq kəsrini adi kəsrə çevrilməsində resurs nədir? Təsvizat nədir? Dərslikdir. Aha. Səhifə neçədir? Baxın görürsüz səhifəsində yazılıb 15. Sonra qiymətləndirmə nə? gündəlik qiymətləndirmə təbii, təbii ki formativ aparacam. Neçə saat verilib? 1 saat. Aydın oldu müəllimlər? Baxın indi bir də kiçik e, summative qiymətləndirmə görürsüz artıq. Məsələn üçə bu hissədə deməli mən kiçik summativ qiymətləndirmə aparmalıyam. 18-ci, artıq 17-ci mövzudan sonra. Görürsüz, qiymətləndirmə nədir? Summativdir. Saat nədir? 1 saat, yəni 1:45 dəqiqədir. Resurs nədir? İstifadə eləyəcəm tərz təçizat nədir? Təbii ki, test tapşırığıdır. Belə. Bu da illik planlaşdırmaya İndi müəllimlər, gəlin görək gündəlik planlaşdırma nədir. Gündəlik planlaşdırılmada, deməli müəllimlər. Nə öyrəniləcək? Necə öyrəniləcək? Hansı şəraitdə öyrəniləcək? Təhsil fəaliyyəti necə qiymətləndiriləcək? Tərtib olunarkən ilk öncə nəzərə nə alınmalıdır? Dərsin sonunda şagidlərin əldə etməli olduğu nəticələr. Baxın. Biz nə dedik? Bəyəq illik planlaşdırmada nə dedik? dedik tərtib olunarkən ilk öncə nəzərə nə alınmalı idi illik hədəfim fənnin siniflər üzrə təlim nəticəsi gündəlikdə isə müəllimlər ilk öncə nəzərə alınmalıdır dərsin sonunda şagirdin təlim nəticəsi illikdə fənnin siniflər üzrə təlim nəticəsi ancaq gündəlikdə dərsin sonunda niyə gündəlik ölkə 45 dəqiqəni əhatə eləyir amma illik artıq fənnin il boyu məsələ tutaq ki 8-ci sinifin sonu. Görürsüz fənnin siniflər üzrə təlim nəticəsini özündə əks etdirir. Göstərilənlər nədir? Yəni sual olaraq düşür ki, gündəlik planlaşdırma nələr daxildir? Mövzu standart, təlim məqsədi, inteqrasiya, iş forması, iş yolu, resurs, dərsi mərhələsi və qiymətləndirmə. Bax bunlar özünüz bilirsiz ki, əzbər bilinməlidir. Sonra gəlin görək e, deməli e, gündəlik planlaşdırma hansı e, qaydalara əsasən qurulur. Dərslərdə reallaşacaq standartına uyğun təhsil məqsədi qoyulur. Yəni mən bu standartı dərslərdə reallaşdırmalıyam və ya hətta ki bunu bacarmalıyam. Elə bir standart qoymalıyəm ki, elə bir təhsil məqsədi qoymalıyəm ki, onu 45 dəqiqədə eləyə bilim. Dərsin tipi müəyyən edilir. Yəni dərs indüktiv yoxsa deduktiv olmalıdı? İndüktiv nə idi? Xüsusidən ümumiyə, deduktiv ümumidən xüsusiyə. Dərs ardıcıl olaraq mərhələlərə bölünür. Hər bir mərhələ üçün zaman fasiləsi, tapşırıqlar və metodlar müəyyənləşdirilir. Görürsünüzmü? Hər bir mərhələ üçün zaman, tapşırıq, metod bilinməlidir. Tədqiqatçıların fəaliyyəti cəlb etmək üçün müəllim aşağıdakı amilləri müəyyənləşdirməlidir. Bular nədir? Əvvəlcə müəllimlər problem, suallar, tapşırıqlar, iş vərəqləri hazırlamaq, mənbələri seçmək. 1-ci deməli problem qoyulur. Ona uyğun suallar tərtib olunur, tapşırıqlar verilir, iş vərəqləri hazırlanır və mənbələri seçirik. Sənədlər, foto, video materiallar mənbə nədir? Hamısı bunlardır. Elektron dərsliklər, internet saytı, bunlar bizim mənbələrimizdir. Müəllim çoxsü materiallar olmalıdır. Sual variantı. Çünki müzakirələr yeni problemlər açıla bilər. Yəni müəllim ölmdə həmin mövzulara uyğun başqa vəsaitlər də olmalıdır ki, həmin sual cavab zamanı, müzakirə zamanı nəsə bir yeni problem ortaya çıxarsa, mən onu cavablandıra biləm. Öyrənilənlərin ehtimal olunan cavab variantları Yəni mən bilirəm ki, şagird bu cavab variantını deyəcək deməli. Müzakirələrin gedişi zamanı əldə edilən informasiyaların nəticələrinin plakatlara yazılması. Müzakirədən nə necə əldə etdim? Bunu ən çox bilirsiniz, müəllimlər. Mən nəyə oxşadaram? Bir boy sununa. Nə bilirdi? Bilmək istədi. Nədir? Sonda nə bildi? Baxın, sual-cavab eləyirəm. Bildiyini haqqında Sonra nə yənilir? Bax, görürsüz, deyir ki, yeni problemlər açıla bilər. Yəni şagird yeni suallar verə bilər. Bilmək istədikləri ola bilər. Düzdür, ən çox görürsüz, bu biboya uyğun gəlir. Sonra nə olur sonda? Görürsüz, deyir müzakirələrin gedişi zamanı əldə olunan informasiyaların, nəticələrin plakatlara yazılması. Artıq bildiyi, bildiyi nədirsə o Sura, mərhələlər zamanı tədqiqatçıların marağını artırmaq üçün müəyyən illüstrasiyalar. Yəni şagirdin marağını artırmaq üçün mən müəyyən nələrsə etməliyəm. İzlədiyiniz üçün təşəkkür edirəm əziz müəllimlər. Növbəti mövzumuzda görüşənədək.